Son günlər yağan güclü və intensiv yağışlar paytaxtda və bölgələrdə ciddi fəsadlara yol açdı. Yaşayış evlərinə su doldu. Tikinti məsələləri üzrə ekspert Muxtar Erturan deyir ki, paytaxtda tikilən bir və ya iki mərtəbəli fərdi yaşayış evlərinin demək olar ki, 80% inşaat normalarının tələblərinə uyğun deyil. Mövcud problemlər də məhz bu səbəbdən baş verir. Bəzi bista yerlərdir ki, zığdır, Mərdəkan istiqamətidir, Bilgə istiqamətidir, Höfsan istiqamətidir. Bu istiqamətlərdə olan evlərin əksəriyyəti 2 otaqlı, 3 otaqlı bəzən olur. Bunların heç birində topografiya və geologiya layihələri olmadığına görə və layihələndirilmə işləri belə standartlara uyğun aparılmadığına görə birinci növbədə bu evlər zərər görürlər. Evin torpaq sahəsi yola nisbətdə aşağı olduğuna görə bütün yolun və digər qurunt sularının hamısının o həyətə basmasına və evin su altında qalmasına nəticələnir nəticə itibarilən. Ekspertin sözlərinə görə hər bir evin tikilməsi Bizdən əvvəl topografik və geoloji layihəsi hazırlanmalıdır. Yəni tikilinin inşa olunacağı torpaq sahəsi ətraf ərazidən 10-15 sm hündür olmalıdır. Tez bir müddətə tikilən evlərdir ki, bu günlər onlar hamısı suyun altında qalırlar. Suyu basmış evlərin birinci növbədə onların ətrafında drenaj sistemi qalsınlar mütləq qaydada və torpaq sahəsində olan suları bir vasitə ilə, motorlarla və digər vasitələrlə çıxarsınlar orada. Kürsülü evlər tövsiyə olunur. Yəni, yer səviyyəsindən 60 cm minimum hündürlükdə olsa daha yaxşı olar. Kürsü mərtəbəsi qaldırılarkən onların altında hidroizolyasiya və soyuqdan istidən izolyasiyalar olur. Bu izolyasiyalar məcburi şəkildə olmalıdır. Tikinti normativləri ilə bağlı Fövqəladə Hallar Nazirliyinə də müraciət ünvanladıq. Mərtəbə sayı 3 hündürlüyü 12 metrdən çox olmayan fərdi yaşayış evləri məlumatlandırma icraatı üzrə inşa edilir. Bu zaman yalnız memarlıq planlaşdırma və ərazinin baş plan bölməsinin işlənməsi tələb olunur. Məlumatlandırma üzrə icraat Fövqəladə Hallar Nazirliyinin səlahiyyətlərinə aid deyil. Bir sözlə, vətəndaşlar fərdi evlərin inşası zamanı mütləq standartlara diqqət etməlidirlər. Əks halda xoşa gəlməz nəticələrlə üzləşə bilərlər. Aylin Rəsulzadə, Ayşən Sərdar qızı, Ramil İbrahimov, Xəbər Ertəsi.